Herkəsə salam əziz izləyicilər. Bu günləri Aygün Məcidovanın riyaziyyatdan testlər və saatinin növbəti səhifəsini izah edirəm. Səhifə 13, test 11-də qalmışdıq. Gəlin görək, buradakı tapşırıqlar hansı mövzunu əhatə edir. Daha çox onluq, təklik, mərtəbə vahidlərindən istifadə olunubdur. Demək ki, biz mərtəbə və siniflər haqqında biraz məlumat əldə etməliyik. Gəlin ilk öncə mərtəbə və sinif anlayışlarını dərk edək, daha sonra tapşırıqlarımızı yerinə yetirək. Deməli, mərtəbə nədir, sinif nədir? Baxın, əziz izləyicilər, ümumi olaraq verilən ədədi, tutalım ki, belə bir ədəd verilibdir. Çox rəqəmli ədəddir. 1, 2, 3, 4 rəqəmli ədəddir. Mən indiyənə qədər keçmişəm bir rəqəmli ədədin oxunuşunu, daha sonra, yəni 10 dairəsində ədədləri, daha sonra 2 rəqəmli ədədləri, yəni 20 dairəsində, daha sonra biraz da ədəd öyrənmək istəyib 100 dairəsində ədədləri öyrənmişəm. Yəni 1 və 2 rəqəmdən ibarət olan ədədləri öyrənmişəm, düzdürmü? İndi isə bu mərtəbə və siniflər nədən ibarətdir? 3 rəqəmli, 4 rəqəmli, 5 rəqəmli ədədləri doğru şəkildə oxuya bilməyimiz üçün siniflər və mərtəbələr uşaqlara, şagirdlərə öyrədilir. Gəlin görək, sinif nədir, mərtəbə nədir? Sinif, əziz şagirdlər, verilən ədəddə sağdan, baxın, sağdan, verilən ədədin sağından soluna doğru 3 ədəd sayıb sinifə ayırırıq. Baxın, 1, 2, 3. Deməli, bu bir sinif oldu. Bu sinifin adı nədir? Bu sinifin adı təkliklər sinifidir. Təklik. Bəs yaxşı, bu təkliklər sinifində bu verilən bu 3 ədədin adları nədir bəs? Mən elə 8, 7, 6 deyəcəm. Xeyr, əlbəttə bu sinifdə, yəni təkliklər sinifinin də hərəsinin öz adı var. Gəlin onları bilək. Deməli, ən sondakı ədədin adı təklik, ondan əvvəlki ədədin, yəni 8-dən əvvəl duran ədədin adı, yəni 7-nin adı onluq, 7-dən də əvvəl duran ədədin adı isə yüzlük mərtəbəsidir. Deməli, təkliklər sinifində hansı mərtəbə vahidləri yerləşir? Təklik, onluq, yüzlük mərtəbə vahidləri yerləşir. Bəs yaxşı, ağlınıza belə bir sual gələ bilər ki, müəllimə, təkcə təkliklər sinifi mi mövcuddur? Xeyr, minliklər, milyonluqlar, milyardlıqlar, bu kimi siniflər mövcuddur ki, bunlar da inşallah növbəti siniflərinizdə öyrənəcəksiniz. 3-cü, 4-cü, 5-ci siniflərdə, yəni bu siniflərdə ətraflı şəkildə müəllimələriniz məlumat verəcək. Belə təklik və daha doğrusu sinif və mərtəbə anlayışları haqqında az da olsa məlumat əldə etdik. Gəlin, indi isə testinizə baxaq. Birinci testdə nə verilibdir? Açıq tiplidir. 5 onluq, 1 üstə gəlinsin, 1 onluq. Onluq nədir? Baxın, görürsünüz, onluq sonu 0-dan bitən ədədə deyilir. Baxın, burada 7 onluq, yəni 70-dir. Tutalım ki, 6 yüzlük, yəni sonunda 2 dənə 0 olan ədədə deyilir. 8 isə təklikdir, yəni tək olaraq da qeyd edilir. Burada isə deyir ki, 5 onluq. 5 onluq deyirsə, deməli, mən burada nəyi dərk etməliyim? 5-in yanında 0 olmalıdır. Yəni, o da adlanır 50. 50 üstə gəlinsin 10. Neçə edir? 60. 50-nin üzərinə 10 gəldikdə edər 60. 4 onluq çıxılsın 3 onluq. Yəni, 40-dan çıxıram 30-u. Neçə edər? Edər 10. Burada da 6 onluq çıxılsın 2 onluq, yəni 60-dan 20 çıxıram 40. Burada da 7 onluq üstə gəlinsin 3 onluq, yəni 70-in üzərinə 30 gəlirəm, edər 100 ədədi. Növbəti tapşırığımız
Bir unluq 6 təkliyi olan ədəd, baxın, bir unluqdur, 6 isə təklikdir. Baxın, görürsünüz, təkliklər mərtəbəsində 6-nı, unluqlar mərtəbəsində isə 1-i qeyd etdim. Bir unluq 6 təklik olan ədəd, yəni 16, 40-dan nə qədər kiçikdir? Nə qədər kiçikdir 16 40-dan? Əlbəttə 24 vahid kiçikdir. Deməli, olacaq B variantı. Bu şəkildə də alt-alta yazaraq da çıxa bilərsiniz. 40 çıxılsın, 16. 0-dan 6 çıxmaq olmur. O səbəbdən özündən əvvəlki mərtəbə vahidinə müraciət edirəm. Bir unluq götürürəm, olur 10. 10-dan 6 çıxıram, 4. Burada da bir unluq götürdüyümə görə 3 unluq qalıbdır. 3-dən də bir unluq çıxıram, qalır 2 unluq. Cavab 24. Növbəti tapşırığımız 3 müqayisə edin deyir. 5 unluq, 3 unluq, yəni 50-30-dan böyükdür yoxsa kiçikdir? Əlbəttə böyükdür. 8 onluq, 9 onluqdan böyükdür yoxsa kiçikdir? Əlbəttə kiçik. Həmçinin 40-60-dan kiçikdir, 190-dan böyükdür. Bu şəkildə qeyd edirsiniz. Gəldik 4-cü tapşırığımıza. Dülgər döşəməni təmir etmək üçün 10 taxta, qapıları təmir etmək üçün bundan 6 taxta çox işlətdi. Deməli, döşəməni təmir etmək üçün 10 taxta. Döşəmə, gəlin qeyd edək. Vaxt gedir deyə hazır şəkildə yazdım. Deməli, döşəməni qeyd etdik, daha sonra qapını. Deməli, döşəməni təmir etmək üçün 10 taxta. Qapıları təmir etmək üçün isə bundan, yəni 10 taxtadan 6 taxta çox. Yəni, onun üzərinə gəlirsiniz 6. Deməli, onun üzərinə 6 gəlirsiniz neçə edir? 16. Deməli, döşəmə üçün 10, qapı üçün 16 taxta lazım oldu. Deyir ki, dülgər təmir üçün cəmi neçə taxta işlətdi? Döşəmə üçün 10, qapı üçün isə 16 taxtadan istifadə etdi. Cəmi neçə taxtadan istifadə etdi? 26. Cavab A variantı olacaq. 5-ci tapşırığımıza keçək. Nə deyir? Aşağıdakı ədədlərdən hansı onluqlar və təkliklər mərtəbələrinə düzgün ayrılmamışdır? Baxın, ayrılmamışdır. A variantında 99. Deyir ki, 9 təklik, digər 9 isə onluqdur. Bəli, 9 onluq, üstə gəlinsin 9 təklik. Doğrudur. Bu belə. B variantında 55-dir, 5 təklikdir, 5 onluqdur. Bəli, 5 onluq, üstə gəlinsin 5 təklik. Bu da doğrudur. C variantında deyir, 3 onluq, 3 təklikdir. Xeyr, burada 2 təklik, 3 onluqdur. Deməli, düzgün ayrılmayan C variantıdır. Test 6. 64 ədədində təkliklər mərtəbəsində yerləşən rəqəm hansıdır? Təkliklər mərtəbəsi ədədin hansı hissəsində yerləşir də ən son hissəsində? Baxın, deməli, sonda 4 təkliklər onun əvvəlki isə onluqlar sayılır. Deməli, burada təkliklər mərtəbəsi 4 oldu. 7-ci tapşırığımıza baxaq. 30 üstə gəlsin 7 ifadəsinə bərabər olan ədəddən sonrakı ədəd neçədir? İlk öncə 30 və 7-ni hesablayaq. 30-un üzərinə 7 gəldikdə 37 edər. Deyir ki, ifadəsinə bərabər olan, yəni 37 ədədindən sonrakı ədəd neçədir? Əlbəttə 37-dən sonra gəlir 38. Belə, indi isə keçək növbəti testə. 8-ci testə baxırıq. 60 üstə gəlsin 5 ifadəsinə bərabər olan ədədə neçə əlavə etsək 7 onluq alınar. Deməli, 60 üstə gəlsin 5 neçə edir? 65. İlk öncə bunu qeyd edək. Deyir ki, 65, daha doğrusu bu ifadənin üzərinə bərabər olan ədədə, yəni 65-ə neçə əlavə etsək? Neçə əlavə etsək bilmirəm. O səbəbdən belə bir boşluq yazıram. 7 onluq. Onluq yəni deyəndə nəzərdə tuturduq? Yəni sonu 0-la bitən ədəd. 70. 65-in üzərinə mən neçə gəlsəm 70 edər. Burada da belə bir tənlik alınır ki, toplanan cəm. Məhcul toplananı tapanda nə edirdik? Cəmlə
Məlum toplananı çıxırdıq. Yəni 70-dən 65-i çıxacam. Bu şəkildə yazacağım ki, boşluq bərabərdir 70-dən çıxıram 65-i. O da neçə edər? Cavab 5 edəcək. B variantı. Test 9. Hansı ifadə 67 ədədini göstərir? 67 gəlin ilk öncə müəyyənləşdirək. 7 təklik, 6 onluq. Deməli, 6 onluq üstə gəlinsin 7 təklik. Bu variantı axtarmalıyam. Elə bu da A variantında qeyd olunubdur. B variantında 5 onluq üstə gəlinsin 15 təklik. Bu heç adiyyatı yoxdur. C variantında 6 onluq üstə gəlinsin 5 təklik. Bu da 65 edər. Deməli, doğru variant A variantı olacaq. 10-cu testimizə baxırıq. Onluqlar mərtəbəsi 7. Deməli, ən sonuncu mərtəbə vahidi təklik, ondan əvvəldə duran isə onluqdur. Deyir, onluqlar mərtəbəsi 7, onluqlar mərtəbəsinə qeyd edirəm 7, təkliklər mərtəbəsi 5-dən kiçik olan neçə ədəd var? Təkliklər mərtəbəsi isə 5, yəni 75. Deyir ki, 75 ədədindən kiçik olan neçə ədəd var? Deməli, neçə var? 4 var, 3 var, sonra 2 var və bir də 1 var. Deməli, neçə oldu? 1, 2, 3, 4 və bir də 0, 5. Yəni, 74, 73, 72, 71, 70. Əslində, burada... Təkliklər mərtəbəsi 5-dən kiçik olan elə 5 dənə də götürməliyik. B variantı olacaq. Bu qədər izləyicilər. Test 11-in də sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər. Videonu bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.